Təbii ağır kəsicilər. 1. Zəncəfil kökü. 3 cm kəsilmiş zəncəfil kökünü qaynar suya salıb, 10 dəqiqə gözlədikdən sonra bir az bal əlavə edib, içdikdə orqanizmdə olan ağrılar azalır. Xroniki ağrılardan əziyyət çəkənlər, yedikləri qidalara zəncəfil dökülsələr ağrıları azalar. 2. Acı biber. Əgər yeməyinizi acılı və ədviyyatlı sevirsinizsə, bundan öz faydanız üçün istifadə edə bilərsiniz. Acı biber baş ağrıları, artrit ağrıları zamanı faydalıdır. Acı biberin tərkibindəki maddələr beynə gedən ağrı siqnallarını azaldır. Acı biberdən ağrı kəsici mazlar, məlhəmlər və losyonlar hazırlanır. 3. Sarı kök. Sarı kök mədə qızdırmasından əziyyət çəkən adamlara yardımcı olur. Onun kimyəvi tərkibi anti-inflamatuar iltihab əleyhinə təsir göstərir. Həzmin getməsini zəiflətdiyi üçün sarı kökdən az miqdar istifadə etmək lazımdır. 4. Maqneziyum. Bir çox qida maddələrinin tərkibində maqneziyum var. Amma bişirilən zaman o yox olur. Maqneziyum orqanizmdə sümük, əzələ və sinir xəstəlikləri zamanı faydalıdır. 5. Gilas. Bir boş qab gilas yemək iltihabı azaltmaq qabiliyyətinə malik olduğu üçün iltihab səbəbli ağrılarını da aradan qaldırır. Gilasın müalicəvi xüsusiyyəti onun qabağındadır. Belə ki, gilasın qabağında antosian var. Antosianın böyürkəndə, qırmızı üzümdə, çəlişdə və moruqda da olur.